görün bunlar nə qədər işlərinə məsuliyyətsizdirlər. Sentyabrın 8-də reportyor Əvəz Hafizli özünü baş prokurorluğun dəmir hasarına zəncirləyib. Reportyor bildirir ki, bu yola əl atmağının məqsədi şikayətinin araşdırılmamasıdır. O bloger Sevinç Hüseynovanın ona qarşı təhdid və təhqir səsləndirdiyinə görə cəzalandırılmasını tələb edir. Artıq bu gündən mən bax bu prokurorluğun bu binasının qarşısında özümü zincirləmişəm. Çünki bu ölkədə bunlar prokurorluq istilərinə düşən Azərbaycan vətəndaşının boynuna zincir sağlayıb özlər istədiyi kimi aparırlar. Sevinç Hüseynovanın dəfələrlə, hətta mənim şəxsimə olan hal-hazırki vəziyyətim, mənim şəxsi həyatıma Sevinç Hüseynovanın etdiyi təhdidlər, təhqirlər və ölüm hədələridir və mənim ailə üzvlərimin hədələnməsidir. Mən Sevinç Hüseynova haqqında toplanan bütün materialları verirəm bunlara, bunlar baxmırlar. Məsələ ilə bağlı Baş Prokurorluğun İdarə Rəisi Eldar Sultanov bildirib ki, Əvəz Hafizlinin şikayəti araşdırılır. Əvəz Hafizli tərəfindən Baş Prokurorluqda qəbul olundu. Və müraciəti üzrə Nəsim rayon prokurorunun müavini ilə tərəfindən əlaqə saxlanıldı və müraciətində göstərilən xüsusatların araşdırılması ilə bağlı göndərildi Nəsim rayon prokurorluğuna. Daha sonra Əvəz Hafizli Baş Prokurorluğun qəbul otağına dəvət olunub və ifadə vermək üçün yenidən Nəsim rayon prokurorluğuna göndərilib. Sevinç Hüseynovanın LGBTQ vətəndaşlara qarşı çıxışından sonra transgender qadınlar da özlərini təhlükədə hiss etdiklərini deyir. Onlar ombudsman aparatının qarşısında blogerin nifrət və zorakılıq çıxışlarına görə onun cəzalandırılmasını tələb ediblər.